Xoş gördük dəyərli izləyicilər. Səhər-səhər bir şok məlumat əldə etmişik. İndi onu sizə təqdim edirəm. Diqqətlə izləyin və xahiş edirəm paylaşasınız. Deməli, müğənni Afət Fərmanqızı yəqin tanıyırsınız. Uzun müddət Flora Kərimova ilə onun məhkəmə çəkişməsi olub. Hətta bəzi məhkəmə qərarları var ki, orada Afət Fərmanqızı barədə axtarış da verilibdir. Bu uzun müddət idi Afət Fərmanqızı da Rusiyada yaşayırdı. Orada paylaşımlar edirdi, toylara gedir. Yəni məhkəməyə gəlməmək barədə onun barəsində axtarış elan olunmuşdu. Binəqədi rayon məhkəməsinin qərarı ilə. Deməli Afət Fərmanqızı ilə biz əlaqə saxlamışdıq o vaxt. Demişdi ki, bunun üzrü səbəbləri var, hamiləliyi olubdu, gələ bilməyibdi. Nə bilim, başqa-başqa bir məsələlər var idi ki, onları əsas gətirirdi. Bu günləri bizə bir məlumat verildi ki, Afət Fərmanqızını Bakın aeroportunda görüblər. Mən dərhal əlaqə saxladım. Birinci nəsə düşə bilmədim. Sonra özü məni yığdı və təsdiqlədi ki, bəli, Bakıya gəlibdir. Mən dedim, ola bilər. Keçən dəfə də Afət Fərmanqızının Azərbaycana gəlib getməyi barədə mübahisəli oldu. Yəni dedilər, olmayıb burada. Biraz mübahisələndirdi. Dedim, Afət xanım, Bakıda olduğunuzu təsdiq edən bir dəlil varmı? Dedi ki, bu dəqiqə mən sizə göndərərəm. Yəni, aeroportda biznes klasından gəliblər, həyat yoldaşı ilə birlikdə və Bakı aeroportunu, Heydər Əliyev adına Bakı limanının qabağında, orada tanınır da, görüntülərini mənə göndərdim. Afət Fərmanqızı bildirdi ki, yəni bilmir məhkəmə ilə bağlı yekun qərar nə olacaq, amma dəfələr onu çağırırlar məhkəməyə gəlməklə bağlı. Bu dəfə məhkəmə sistemində olan islahatlar və İnam Kərimovun Ali Məhkəmənin sədri olmağı Afət xan bildirir ki, onu ruhlandırıb və obyektivliyin təmin olunacağına əmin olduğu üçün gəlib Bakıya. Eyni zamanda Afət Fərmanqızı qeyd etdi ki, onun İnam Kərimovada bir video müraciəti olacaq. Onu da söz verdi ki, bizə göndərəcək və biz onu yayımlayacaq. İndi mən sizə Afət Fərmanqızının Bakıya gəlməyini əks etdirən görüntüləri və təsdiq edən görüntüləri təqdim edirəm, izləyin. Təşəkkür edirəm. Bu videonu sən necə çəkirən? Sonra bəzi ağzı görüşəklər deyəcək ki, Afət əli, nə bilim, belə gəldi, əlini bağladılar. Biz oturmuşuq həyat yoldaşına, əlim bağlıdır amma kişinin əlinə. Və az sonra əri Bakıya doğru yanılacaq. Bir 27-si. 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 27-si